Fevralın 27-si saat 1-də Beynəlxalq Mətbuat Mərkəzinin mətbuat zalında möhtəşəm bir tədbir baş tutdu. Şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla anıldı. Xocalı boyda dərdimiz bir daha sinəmizə yükləndi. Sözləri Azadə Taleyə, musiqisi Elgün Seyidzadəyə məxsus Bizləri Döyüşə Səsləyir Allah mahnısına çəkilmiş klipin təqdimat mərasimi keçirildi. Mahnının ifaçısı İlahə Mələk, rejissoru Elgün Seyidzadədir. Bu mahnı Heydər Əli Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət Kampaniyası çərçivəsində Qafqaz Media İctimai Birliyinin 5-ci layihəsidir. Klipdə xalq şairi mərhum Zəlimxan Yaqubun Qələbə şeirinin bir bəndi İncəsənət Gimnaziyası müəllimi Əlüseyn Rəsulovun ifasında səsləndirildi. Klipdə əsgər rolunu İncəsənət Gimnaziyası müəllimi Rinat Alışanov ifa etdi. Təqdimatda əməkdar artist, bəstəkar müğənni Elza Seyidcihan, bəstəkarlardan İmruzə Hüseynova, Arif Səlimov klipə bəstəyə, sözlərə yüksək qiymət verdilər. Sağ olsunlar. Tədbirdə Xocalı şəhid ailələri adından, şəhid Şöhrət Həsənovun həyat yoldaşı Mehriban Əliyevanın çıxışından qürur duydular. Tədbirdə Turan İnformasiya Agentliyinin rəhbəri Güllər Amin, Trend Azın müxbiri Cani Babayeva, Bütöv Azın müxbiri Nuranə, təşkilatçı Kamran Nur, şairə Aynə Hüseynli, Ziya.az saytının rəhbəri Zümrüd Güləli qızı və başqaları çıxış edərək yaradıcı heyətə uğurlar arzuladılar. Tədbirdə iştirak edən həmkarlara və dostlara təşəkkürlər. Qafqaz Media.az, Elgün Seyidzadə, Azadə Hüseynova, Xanım Əhmədova, Talih Hüseynov.